Bugün metroda tango sədaları eşidilib. Noyabrın 29-dan dekabr ayının 1-nədək Bakıda keçiriləcək 3-cü Bakı Tango Festivalı çərçivəsində İçəri Şəhər metro stansiyasının çıxışında tango şousu olub. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti tərəfindən metropoliten işçilərinin peşə bayramı günündə belə bir təşəbbüslə çıxış edərək sərnişinlərə ecazkar tango sədaları və rəqqasların iştirakı ilə musiqili anlar bəxş edən Argentinanın Azərbaycandakı səfirliyi ələl xüsusda səfir Sergio Osvaldo Perez Cornelio'ya xüsusi təşəkkür edib. Qeyd olunub ki, son bir ildə United Cultures təşkilatının dəstəyi ilə keçirilən bu sosial yönümlü aksiyalar dünya xalqlarının mədəniyyətlərinin inteqrasiyasına bir töhfədir. Şounun gedişində Azərbaycanın peşəkar tango ifaçıları bu rəqs növü ilə yaxından maraqlanan sərnişin və tamaşaçılar üçün masterklasslar təşkil edib. İçəri şəhər metro stansiyasında biz Azərbaycanın tango həvəskarlarından olan bir qrup peşəkar rəqqasın çıxışını təşkil etmişik. Bu təşəbbüs Bakıda keçiriləcək ilk tango festivalına hazırlıqdır. Tədbirin metroda təşkil edilməsinə görə çox qürur duyuruq.